dekanın iftiharından danış. Sen bu beyin toymağarından danış. Ha merdekanın iftiharından danış. Merdekanın iftiharından danış. Güzel keçen bezmidir, Fahrettin'in güzel keçen bezmidir. Lazım olan şehriyatın ezmidir. Beyhana bir insan organizmidir. Mene ilikinden damarından danış. Mene ilikinden damarından danış. Ay bir insan var görende zannına hak çekirsen. Sen yemeğin tadına hak çekirsen. Sen yukarın adına hak çekirsen. Şahta baba repertuarından danış. Şahta baba repertuarından danış. Bir imam var adı seçilir. Seçilir azanda, işareti vardır onun Kur'an'da. Soktur eli şiyesi merdekanda. İmam Ali'nin zülfü karından danış. İmam Ali'nin zülfü karından danış. Sen bu toyun imamlarından danış. Hemen içinde büyümüşem. Dövranın keçakesinde büyümüşem. Balakanı da neft içinde büyümüşem. Sen bana derya kenarından danış. Sen bana derya kenarından danış. Şahzı beyin toyma karından danış. O baba el ve kurban olun ben. Yel kopar ki yel ve kurban olun ben. Eli diyen dil ve kurban olun ben. Diyanma hakkın şuarından danış. Diyanma hakkın şuarından danış. Sen bu beyin senin bakışların vardı kıyqacı. Çok demeyle danışma sen acacı. Bakma ki din imandan deyir hacı. Sen buna Rusiyet xatarından danış. Sen buna Rusiyet xatarından danış. Meyxana için amı intizarda dey. Məni görübdü boranda dey qarda dey. 900 dostum, Emin İsrafil dostumuz hardadır. 911 İsrafil hardadır. Gözlerimin intizarından danış. Gözlerimin intizarından danış. Çalın musun meykana ustadını. Onlar tutar lezzetini dadını. Sen semedin çeken zaman adını. Sen semedin çeken zaman adını. 32 kendi itibarından danış. 32 kendi itibarından danış. 32 kendi hoş meksede yetsen. Yaxşı olar büyük diyeni eşitsen. Sen her hara geçsen Merdekan odlar diyarından danış. Merdekan odlar diyarından danış. Suvur günahın üzübe toyda yatınca. Suvur günahın üzübe toyda yatınca. Biraz da saf atılı heziye satınca. Durun mene burada böhtan atınca. Kamran öz gözün humarından danış. Kamran göz büzün humarından danış. Aşın toymalarından danış. Sebepkar toymalar. Bunlar sözle sıxan döyül Kamran'ı. Bunlar sözle sıxan döyül Kamran'ı. Bismillah etdi etdi nöqsanı. Gözlerim gözümün xumarına sen bakma sen zanı. Kamranın xumarına bakma sen zanı. Sen o nəyasından arından danış. Sen o nəyasından arından danış. Yaxşı sözü olmalıdır müştəri. Görək kimdir meyxana cəngavəri. Mənə var ki bir sümüyən bir dəri. Sen 150 kilo qarından. Zekan gelip meskene öz miskülü. Bugün keçen tentene öz miskülü. Köklüse elçin yine öz miskülü. Yukarı harınlayan harından danış. Sen o harınlayan harından danış. Biraz sebepkar mağarından danış. Ne kadar toylar olubdur bu bölgede. Mən o toyunda olmadım belki de. Elçinin toyu olub bu məhlede. 2014 kalendarından danış. 2014 kalendarından danış. Rəhmətin var sənə rəhmətindən. Sən əvvəlcə Röjənə rəhmətindən. Hikmətindən bəxtiyarından danış. Hikmətindən bəxtiyarından danış. Ay sənə nə bilmə bu gün mənim ahım. Bağlamadım lap mənim günahım. Mən rəsməm rəssamım Allahım. Sən Allahın ruzigarından danış. Sən Allahın ruzigarından danış. Bu dünya üqbadan ötür əkindi. Bu dünya üqbadan ötür əkindi. Əbəlfəzin adına hamı sevindi.
Əbəlfəzin adına hamı sevindi. İmamların adını seçmisən indi. Şiyənin sonuncu yarından danış. Şiyənin sonuncu yarından danış. Bir-birinə girişmələrimiz olacaq. Moralli çox ilişmələrimiz olacaq. Hələ qabaqda deyişmələrimiz olacaq. Şair sənsə söz bazarından danış. Şair sənsə söz bazarından danış. Sən bu qəzərxanın çəkərkən adını. Candı gidən canın çəkərkən adını. Azərbaycanın çəkərkən adını. Dağların üstündə qarından danış. Dağların üstündə qarından danış. Səhdi şairin əsərindən öyrən. Kəsər qılıncın kəsərindən öyrən. Sən birinci eşqi dərindən öyrən. Sonra vəfa şəhri yarından danış. Sonra vəfa şəhri yarından danış. Mərdə candı gül istəyənlərdilər. Az bizə parnik xiyarından danış. Az bizə parnik xiyarından danış. Bu şahmatda birisi mənə mat gələr. Hələ deyərəm ürəyimizə çat gələr. Qoy adil də səhər salamat gələr. Kəndin zaman paplu yarından danış. Kəndin zaman paplu yarından danış. Bayaq əmim amladına dedim kəbləyi. Mən eşqin ustadına dedim kəbləyi. İmam zaman adına dedim kəbləyi. Ürəylərin ahuzarından danış. Ürəylərin ahuzarından danış. Sən bu toyun toymağarından danış. Tazı beyin toymağarından danış. Verərəm fora çəkərsən Elşad. Malbura Aurora çəkərsən Elşad. İmamın adını sonra çəkərsən Elşad. Hələ deyişmənin axarından danış. Hələ deyişmənin axarından danış. Sən həmişə boş-boşuna vırırsan sənə. Bizdə başqa zürüdü adətən ənə. Kəbləyi bir nərdivan tapım sənə. Çıxıb qonşunun hasarından danış. Çıxıb qonşunun hasarından danış. Elə deyərəm meyxana əllənərsən. Sən hələ məndən sonra dillənərsən. Nərdivanla özün gizəllənərsən. Məbədiyyət xumarından danış. Məbədiyyət xumarından danış. Yaxşı olar kama yetmək istəsən. Fikrimi tezkən yer etmək istəsən. Məzluma zalimlıq etmək istəsən. Onun da pərverdigarından danış. Onun da pərverdigarından danış. Təkrarın xumarına düşmüsənsə. Sözdü toyun mağarına düşmüsənsə. Deyişmənin axarına düşmüsənsə. Onda lötkövün avarından danış. Onda lötkövün avarından danış. Müsəlman cavab verəcək namazla. Müsəlman cavab verəcək namazla. Sən azanı verməlisən avazla. Sən avazı verməlisən avazla. İlahinin çək adını dəstəmazla. Var olmayan yerdə varından danış. Var olmayan yerdə varından danış. Tazı beyin toymağarından danış. Vüqar yendə keçibdi turdan tura. Mən sizi bir yerdə qoşum bu qusura. Bir iki dəfə toy axşamıya gəl bura. İç fütəsindən qumarından danış. İç fütəsindən qumarından danış. Düşübdür ritim, akul ya neyniyəcəkdir kütüm. Qumarına var oynamağa ayetim. Tavan vaxtı ahuzarından danış. Tavan vaxtı ahuzarından danış. Ay, tazı beyin toymağarından danış. Tazı beyin toymağarından danış. Meyxananın bir ayrı zürdəbi gəlib. Seçilib ırağa Kubinka məktəbi gəlib. Zeyşadın yenə də dəli təbi gəlib. Dağlıların giz damarından danış. Dağlıların giz damarından danış. Dağlıların giz damarı doğrudur. Məndə səbəş bətərdir bu mövzudur. Burada hamı bir dənşinin oğludur. Firudinin yadigarından danış. Firudinin yadigarından danış. Başqa bir adəməm qəm çəkirəm mən. Başqa bir adəməm qəm çəkirəm mən. Sərsəməm qəm çəkirəm mən. Tərazu yıqəməm qəm çəkirəm mən. Sən mənə həsrət bazarından danış. Sən mənə həsrət bazarından danış. Ləzzət eləyir Bakıda gedən toyxana. Hamı yığılır mələyə qəldəş yana. Hamı yığılır mələyə qəldəş yana. Əvvəl çıdırğı rək sonra meyxana. Sonra da kamanca tarından danış. Sonra da kamanca tarından danış. Aməndəki meyxana təmiz savaddı. Bu toya gəlişimdə arzu muraddı. Bu
toya gəlməyim də arzu muraddı. Dağlıların şah damarı Rəşaddı. Sən onların qafil yarından danış. Sən onların qafil yarından danış. Təzə bəyin toymağarından danış. Nə qərtə məhbus doğulub cahanda. Dustaq olan var bayıl şuvalanda. Dustaq o yanda dur sən də bu yanda. Ona qapıdan yox asarından danış. Ona qapıdan yox asarından danış. Mənə bu bəyin toymağarından danış. Dustaq adam var ki şərin özündədir. İçərdədür qəm kədərin özündədir. İçərdədür qəm kədərin özündədir. Dustağın həyatı zərin özündədir. Şeş qoşasından zaharından danış. Şeş qoşasından zaharından danış. Danış dun zindanın mənzərəsindən. Danış dun zindanın mənzərəsindən. Dustağın söhbət etdim hərəsindən. Danış kinən o dar pənzərəsindən. Bir də mənə dört divarından danış. Bir də mənə dört divarından danış. Dəvət almışam fəxrinin sınağına. Bəzək qatım sözlə bu keyf damağına. Gəlin Mərdəkanda dəniz qırağına. Xəzri küləyinin tumarından danış. Xəzri küləyinin tumarından danış. Tazə bəyin toymağarından danış. Tazə bəyin toymağarından danış. Elədir ki, qardaşlarımız şad ola. Hamı kömək eləyib bizə imdad ola. Tüm qapısı bağlılar azad ola. Gəl bizə amnist qərarından danış. Gəl bizə amnist qərarından danış. Mənə bu bəyin toymağarından danış. Mənə bu bəyin toymağarından danış. Allah mübarək eləsin. Xoşbaxt olun.